Sabahınız xeyir, hörmətli tamaşaçılar. ASTV Xəbərin saat 9 olan buraxılışını təqdim edirik. Bugün Azərbaycanın Xocalı şəhərində ermənilərin törətdiyi soyqırımından 32 il ötür. Prezident İlham Əliyev özünün sosial şəbəkə hesablarında Xocalı faciəsinin 32-ci il dönümü ilə bağlı paylaşım edib. Paylaşımda 26 fevral 1992 Xocalı soyqırımı sözləri yer alıb. Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Xocalı soyqırımı ilə bağlı paylaşım edib. Paylaşımda Xocalıya ədalət şüarı yer alıb. Xocalı soyqırımı Azərbaycanın əzəli torpaqlarının işğal altında olduğu 30 ilə yaxın müddətdə xalqı psixoloji sarsıntıya məruz qoydu. Sakinlərinin sayına görə Şuşadan sonra Qarabağın ikinci böyük Azərbaycanlı yaşayış məntəqəsi olan Xocalıda Azərbaycanlıların başına gətirilən dəhşətli fəlakətlər onu törədənlərin əlində qırmızı qan, alnında qara ləkədir. Lakin 30 ildən sonra Xocalı qurbanlarının qisası alındı. Prezident İlham Əliyev Xocalıda 3 rəngli şanlı bayrağımızı ucaltdı. Fevral 1994-cü il. Ulu Öndər Heydər Əliyev ilk dəfə Xocalı soyqırımına hüquqi siyasi qiymət verdi. Ümummilli liderin təşəbbüsü ilə Milli Məclis Xocalı soyqırımı günü haqqında qərar qəbul etdi. Xocalı hadisələri bir də onu göstərdi ki, ermənilər tərəfindən tək Azərbaycanın torpaqlarına göz tikmək, onu qəsb etmək yox. Bizim xalqa qarşı soyqırımı kimi vəhşi bir yola düşmək artıq mövcuddur. Dahi Heydər Əliyevin başlattığı ədalət mübarizəsinə son nöqtəni Prezident İlham Əliyev qoydu. 15 oktyabr 2023-cü il. Prezident İlham Əliyev Xocalı şəhərində Azərbaycanın dövlət bayrağını ucaltdı. Bir millətin nümayəndəsinə xas olan xarakterik cəhətlər çox vaxt həmin ölkənin keçdiyi siyasi proseslər və tarixi hadisələrlə bağlı olur. Xocalı faciəsi 20 yanvar hadisəsindən sonra Azərbaycan xalqına vurulan ikinci böyük zərbə idi. O, millətin hər bir fərdində elə bir sarsıntıya yol açdı ki, 2-ci Qarabağ müharibəsində döyüşə yollanan qəhrəman oğulları məhz Xocalının qisasını almaq hissi irəli aparırdı. Biz isə Xocalı qurbanlarının intiqamını döyüş meydanında aldıq. 44 gün davam edən 2-ci Qarabağ müharibəsində Ermənistan ordusunu darmadağın edərək, öz tarixi torpaqlarımızı işğalçılardan azad edərək, o cümlədən Xocalı qurbanlarının qanını da aldıq. Xocalı soyqırımının dünya ictimaiyyətinə çatdırılması hər zaman Azərbaycan dövlətinin prioriteti olub. Heydər Əliyev Fondunun Xocalıya Ədalət Beynəlxalq Kampaniyası ilə Dünya Xocalıda Ermənistan Silahlı Qüvvələrinin törətdiyi insanlıq əleyhinə cinayətləri soyqırımı kimi tanıdı. Ermənistan tərəfi 44 günlük vətən müharibəsində yenə də mülki əhaliyə qarşı cinayət törətməkdən çəkinmədi. Məğlubiyyətə yaxınlaşdıqca günahsız insanları hədəf aldılar. Gəncə, Bərdə və Tərtərdə dinc əhalinin üzərinə balistik bombalar yağdırdılar. Xocalı soyqırımının təkrarı deyildimi? Görün, kimlərlə biz üz-üzə idik və kimi biz məğlub eləmişik? Yenə də deyirəm, bu təkcə ərazi bütövlüyümüzün bərpası deyil, erməni faşizminin belinin qırılmasıdır. Biz bölgəni xilas elədik erməni faşizmindən. Dünyanı xilas elədik erməni faşizmindən. Bugün Xocalı soyqırımından 32 il ötür. 32 il sonra belə şəhərdə aparılan demək olar ki, hər qazıntıda kütləvi məzarlığa rast gəlinir. Əlləri, ayaqları bağlı qadın və uşaqlara məxsus sümüklər, paltarlar. Bu faktlar Ermənistanın inkar etməyə çalışdığı qeyri-insani əməllərini bir daha açıq şəkildə sübuta yetirir. Azərbaycan prezidenti, ordusu və xalqı dəmir yumruq kimi birləşib Xocalını işğaldan azad etdi. Lakin Ermənistanı soyqırımı törətməyin hüquqi məsuliyyətindən heç kim və heç nə xilas edə bilməyəcək. Ayşəm Rüstəmova, Firuzə Nadir, ASTV Xəbər.
Bakının mərkəzində bir abidə var ki, illərdir haray çəkir. Bir ana qucağında erməni vəhşiliyinin qurbanı olmuş övladını tutaraq dünyadan ədalət tələb edir. O uşaq Xocalı soyqırımı zamanı qətlə yetirilmiş 63 körpəni təmsil edir. Biz Xocalı dərdimizi o abidənin ətrafına toplaşaraq bölüşməyə unutdurmamağa çalışdıq. Xocalı bugün azaddır, amma faciəni nə unutdura bilər ki? Xalqımız Xocalı faciəsinin il dönümündə yenə ana haray abidəsini ziyarət edir, qurbanların xatirəsini anır. Əməkdaşımız Sədaqət Süleyman hazırda abidənin yanından bizə məlumatları çatdıracaq. Sədaqət, eşidirik səni. Bugün 32 il əvvəl Xocalda törədilmiş kütləvi qırğının qurbanları anılır. Xətai rayonunda yerləşən Ana Harayı abidəsi önündəyik və saat 10-dan etibarən insanların keçidi başlayacaq. Xocalı faciəsini 20 yanvardan sonra Azərbaycan xalqına qarşı törədilmiş ikinci böyük faciə adlandıra bilərik. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələri tərəfindən Rusiyanın 366-cı motatıcı alayının iştirakı ilə Xocalı şəhəri işğal edildi. Yerli sakinlərə qarşı soyqırım aktı törədildi. Məhz 1992-ci ilin qanlı faciəsinə kimi Xocalıda 7000 əhali yaşayırdı. Bir gecənin içərisində qədim şəhər yerlə yeksan edildi. Şəhəri tərk etməyə məcbur olan əhali dağlara, meşələrə qaçdı və çox sayda insan əsir götürüldü. Elə çox sayda insan da məhz bu meşələrdə, dağlarda donaraq öldü. Erməni vəhşiliyi nəticəsində Xocalı əhalisindən 613 nəfər öldürüldü, 1487 nəfər sağlamlığını itirdi. Eləcə də qocalar, uşaqlar, qadınlar əsir götürülərək ağlasığmaz erməni zülmünə məruz qaldı. 150 nəfərin taleyi isə hələ də məlum deyil. Ümumilikdə isə Xocalı nəinki Azərbaycanın, bəşəriyyətin faciəsidir. Elə buna görə də biz Xocalıya dünyadan ədalət umuruq, gözləyirik və tələb edirik. Qeyd etdiyim kimi, biz hazırda Ana Haray abidəsi önündəyik və burada hazırlıqlar artıq başa çatmaq üzrədir və saat 10-dan etibarən insanların keçidi başlayacaq. İnsanlar Ana Haray abidəsi önünə gələrək gül dəstələri qoyacaq və Xocalı faciəsinin qurbanlarını anacaqlar. Təşəkkür edirəm Sədaqət. Astava Xəbər komandası 32 ildən sonra soyqırımı qurbanlarını Xocalda yad edir. Çəkiliş qrupumuz 32 il bundan əvvəl ermənilərin Xocalda azərbaycanlıları qətlə yetirdiyi, işgəncə verdiyi kəndlərdə çəkilişlər aparır. İndi biz Xocalıya bağlanırıq. Əməkdaşımız Südabə Cahangirli bizimlə birbaşa bağlantıdadır. Südabə, Xocalı qurbanlarını Xocalda anmaq necə bir hissdir? Buyur, söz səndədir. Bəli, Xocaldayıq. 32 il bundan əvvəl dünyanın gözü qarşısında bəşəriyyət və insanlıq əleyhinə ən amansız cinayətin, soyqırımın törədildiyi şəhərdəyik. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələri, erməni separatçıları Xocalıya dörd bir tərəfdən hücum etdilər. Məqsəd xalqın gözünü qorxutmaq, onları doğma diyarından didərgin salmaq idi. Dörd bir yandan mühasirədə qalan, blokadada qalan əli yalın, aç susuz insanlar hara getdiklərini belə bilmirdilər. Pəna apardıqları yerə belə düşmən onlar üçün tələ qurmuşdu. O gecə Xocalıda ağır faciələr yaşandı. 613 nəfər günahsız insan, uşaq, qadın, qoca qətlə yetirildi. İnsanlar girov götürüldü. Girovluqda onlara olmazın işgəncələr verildi. Eyni zamanda həmin vaxtı Xocalı şəhərinin özü yandırıldı, yerinə yeksal oldu. Biz 30 il Xocalının dərdini, ağrısını, acısını, yaşadığımız bu soyqırım faciəsini beynəlxalq aləmə çatdırmaq üçün Xocalıya ədalət tələb etdik. Amma dünyanın, beynəlxalq aləmin gözü kör, qulağı kar oldu. Nəhayət ki, 30 ildən sonra Azərbaycan özü haqqı ədaləti bərpa etdi. Xocalının qisası qiyamətə qalmadı. 30 ildən sonra Azərbaycanın işğaldan azad olunan bütün ərazilərində və eyni zamanda ötən ildən başlayaraq Xocalıda ay ulduzu üç rəngli bayrağımız dalğalanır. Və bir təsəllimiz odur ki, artıq Xocalının qisası alınıb və Xocalı faciəsinin soyqırımını törədənlər ədalət mühakiməsinə çıxarılır. Onlar aşkarlanaraq məhkəmə qarşısına çıxarılırlar. Bugün bir təsəllimiz də var ki, Xocalıya artıq qayıdış üçün hazırlanırıq. Biz Xocalıda çəkilişlər apararkən şahidi olduq ki, burada çox sürətli bərpa və yenidən qurma işləri aparılır. Qısa müddətdən sonra artıq Xocalıya böyük qayıdışa start veriləcək və bunun üçün şəhərdə çox sürətli tikinti, quruculuq, abadlıq işləri aparılır.
Bizim təəssüratlarımız olduqca Xocalı ilə həm niskillidir, həm də sevinclidir. Bizim bu barədə xüsusi reportajımız da olacaq və bunu deyərək sözü yenidən mərkəzə Bakı ötürürük. Təşəkkür edirəm Südabə. Bəli, indicə gördüyümüz bu ərazilərdə düşmən onlarla Xocalını əsir götürüb, onlara ən ağır işgəncələri verib. 32 ildən sonra ilk dəfə çəkiliş qrupumuz soyqırımının baş verdiyi ərazilərdə, insanların kütləvi şəkildə qətlə yetirildiyi meşələrdə, işgəncələrə məruz qaldığı kəndlərdə çəkilişlər aparıb. O ağrı əzabı elə yaşayanların dilindən həmin məkanlarda eşidəcəyik. Ağırdır, amma təsəllimiz var. Xocalılar doğma yurda böyük qayıdışa hazırlaşırlar. Gecə saat təxminən 22:30 radələrində Xocalı dörd bir tərəfdən atəşə məruz qaldı. ...25-dən 26-sına keçən gecə bütün Xocalılar kimi Qarqar çayını ayaq yalın başası çıxdıq, keçdik, çıxdıq meşəyə. Deməli, meşədə iki gün nə qədər axtardıqsa yol tapmadıq. Gəldik, bax bu yaxınlıqdakı görünən o Dəhraz kəndidir. Dağdan açdıq Dəhraz kəndinə üstünə düşəndə elə birinci günü. Orada atışmaya düşdük. Ağdam, Şuşa və Əsgəran Xan kəndi yollarının arasında yerləşən Xocalı 1991-ci ildən Ermənistan silahlı qüvvələrinin blokadasında idi. Bölgənin tək hava limanı Xocalıda yerləşdiyindən şəhər strateji əhəmiyyət daşıyırdı. Düşmən Xocalını işğal etməklə həm Əsgəran Xan kəndi yoluna nəzarət etməyi, həm də hava limanını ələ keçirməyi planlaşdırırdı. Əhalini kütləvi şəkildə məhv etməklə azərbaycanlıların gözünü qorxuzmaq istəyirdi. Bu gələndən Badara çaydı. Bu da göstərən Qarqar çaydı. O cəmaat o körpünün altından gəldi. Haradasa demək olar ki 500-600 nəfər vardı. Və burada yığışdıq burada. Cəmaatın yarısı Naxçıvaniyə tərəf qalxdı. Yarı hissəsi də buradan Kətiyə tərəf qalxdı. Həmin gecə sanki təbiət də qan ağlayırdı. Soyuq insanın iliyinə işləyirdi. Xocalının elektrik enerjisi kəsildiyindən şəhər zülmət içində idi. Mühasirədə olan əhali düşmən gülləsindən xilas olmaq üçün qarlı şaxtalı gecədə ayaq yalın, baş açıq, ac susuz Qarqar çayına doğru irəllədi. Bu çayı keçmək nəticəsində həmin əli ayağı yalın idi və yaxud da ki, ayaqqabı ilə ora girənlərin ayaqları donmuşdu. Meşədə neçə nəfərin ayaqları donduğundan, ürəkləri tab gətirmədiyindən meşədə neçə nəfərimiz elə şəhid oldular. Qarqarçay da heç belə sakit axmırdı. Sanki Qarqarçay da Xocalıların taliyinə fəryad edirdi. Xocalılar burada çayın sahilində toplaşmışdı. Ayaq yalın, baş açıq, soyuq, qarlı şaxtalı havada çayı keçib dağa qalxmaq, dağın isə digər tərəfinə Ağdama pənah aparmaq istəyirdilər. Amma düşmən buna da imkan vermədi. Xocalıların bir qismi bax bu dağda donaraq dünyasını dəyişdi. Bəziləri üçün isə düşmən qarşıda pusqu qurmuşdu. Haradasa 2 saata yaxın bir müddətdə o, bu dağın başına çıxırdıq və orada qurulmuş ermənilər tərəfindən qurulmuş pusqulardan bizə atəş açılırdı və biz 1001 müsbətlə qalxdığımız yolu yenidən bu Qarqar çayının ətəyinə tökülürdük. Bir 30 nəfər biz qaldıq meşədə, körpə uşaqla mən qaldım. Neçə gün qaldım? Mən 7 gün qaldım, 8-ci günü gördüm, hamı donubdu, atam da donub qaldı qarın içində. Sara adımda xanım var idi, 3 dənə balası ilə eri yanımda durdu. Mənə ha dedi ki, İradə, əlini ver mənə, mənim balalarımı kömək elək. Dedim, Sara, mən sənin balalarına necə kömək eləyim, mənim də belimdə uşağım var, körpəm var. Heç birimiz onu elə tuta bilmədik. Elə sonra qayıtdıq həmin yerdən, bir də qaydanda gördük ki, balaları da özü də, üçü də, dördü də elə donub qalıblar. Gəldik, düşdük erməninin pusqusuna həmin o kənddə, Dəhraz kəndində. O
32 ildən sonra ilk dəfə Xocalılar çəkiliş qrupumuzla birlikdə Naxçıvanlı kəndindən keçib Dəhraza doğru irəliyir. O vaxt mülki əhalinin bir hissəsi Naxçıvanlıda qətlə yetirilib. Yol boyu ermənilərin cinayətlərini və vəhşiliyinin izləri ilə qarşılaşırıq. 32 ildən sonra bu insanlar əsirlikdə qaldığı yerlərə yenidən ayaq basırlar. O vaxt əsir götürülən Xocalıların bir hissəsinə bu fermada olmazın işgəncələr verilib. Bu fermanın divarlarında bugün həmin cinayətlərin silinməyən izləri var. Əgər bu divarların dili olsaydı, kim bilir bugün bizə nələr danışardı? Kimlərin ağzında qızıl dişlər var idisə, bir-bir onları çəkməyə. Çəkməyə deyəndə ki, ayrıca kəlpətinlə həmin dişləri çəkməyə başladılar. Həmin ağrıdan insanlarımızın çoxu şok vəziyyətindən düşdü. Bazımın qucağında 2 aylıq körpəsi var idi. Onu tutdu belə bələyindən belə dartdı, atdı. Dedi, necə sən də bunu qoyun, mən aparım soyuducuya, o qarın içində dondurum. İçərimizdə 20-22 yaşında Əhməd adında bir oğlan idi. Onu içərimizdən çıxardıb, başını kəsdilər və bizim qarşımızda futbol topu kimi oynatmağa başladılar. Müşkülat adında qadın vardı, o məcbur oldu, uşağını boğdu. Xocalıda 613 nəfər, o cümlədən 106 qadın, 63 uşaq, 70 qoca qətlə yetirildi. 8 ailə bütövlükdə məhv edildi. İnsanlar diri-diri yandırıldı, başları kəsildi. Üzlərinin dərisi soyuldu, körpə uşaqların gözləri çıxarıldı. 1275 nəfər əsir götürülərək işgəncələrə məruz qaldı. 150 nəfərin taliyi hələ də məlum deyil. 32 ildən sonra Xocalı həsrətinə son qoydum. Gəldim Xocalıma, doğma elimə. Gəlmişəm Xocalıda abadlıq işləri görmüşəm, quruculuq işləri görmüşəm. Xocalı öz sakinlərini qarşılamağa hazırlaşır. 32 ildən sonra mən Xocalı torpağında dayanmışam. 32 ildən sonra Xocalının havasını duram. Xocalının günəşi buldum mən. Mən bununla ölmədim də gördüm bugün. İnşallah çox yaxın vaxtlarda Xocalımız öz əvvəlki vəziyyətindən də yaxşı bir vəziyyətə qayıda biləcək. Südabə Cahangirli, Hüseyin Kazımov, Cavid Əliyev, Oqtay Qasımov, Namiq Hüseynov, ASTV Xəbər. Xocalı soyqırımı qurbanlarının xatirəsi bugün Azad Şuşamızda da anılır. İndi Şuşadan əməkdaşımız Ruslan Həsənov efirə qoşulur. Ruslan, Şuşada anım tədbirləri barədə məlumatları səndən eşidək. Buyur. Bəli, bugün Respublikamızın hər bir güşəsində olduğu kimi Azad Şuşada da Xocalı faciəsi qurbanlarının əziz xatirəsi ehtiramla yad olunacaq. Hazırda görürsünüz ki, Şuşada qarlıq şaxtalı hava şəraiti hökm sürür və bu qar, bu şaxta, bu soyuq 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Xocalı faciəsinin baş verdiyi həmin dəhşətləri bizə bir daha xatırladır. Lakin illər ötdükcə bu dəhşətli hadisə hər birimizin yaddaşına əbədi həkk olunur. Öz miqyasına görə tarixdə analoq olmayan Xocalı soyqırımını törətməkdə erməni şovinistləri qəddarlıqda heç də faşistlərdən geri qalmadıqlarını bir daha təsdiqlədilər. Bugün faciəyə hüquqi siyasi qiymət bir sıra dünya dövlətləri tərəfindən də verilməkdədir. O cümlədən ilk dəfədir ki, Xocalı faciəsi bu il ölkəmizdə fərqli şəkildə qeyd olunur. Çünki bugün Azad Xocalıda üç rəngli Azərbaycan bayrağı dalğalanır və həmin gecədə ermənilər tərəfindən qətlə yetirilən 613 dinc sakinin də bugün ruhları sanki rahatlıq tapıb. Çünki müzəffər Azərbaycan ordusu 44 günlük vətən müharibəsi və eyni zamanda antiterror tədbirləri nəticəsində onların da qisasını almış oldu və bugün faciə qurbanlarını biz Azad Xocalıda, üç rəngli Azərbaycan bayrağının dalğalandığı Azad Xocalımızda onların ruhlarını ehtiramla anırıq. O cümlədən Şuşada da Xocalı faciəsinin əziz xatirəsi ehtiramla anılacaq və bugün Şuşada da faciə qurbanlarının anılması ilə əlaqədar bir sıra tədbirlər reallaşdırılacaq və çalışacaq ki, həmin tədbirləri, həmin məqamları da sizin diqqətinizə çatdıraq. Amma hazırda isə bizim yolumuz Laçın istiqamətindədir. Çünki Laçında da faciə qurbanlarının əziz xatirəsinin anılması ilə bağlı bir sıra tədbirlər reallaşdırılacaq. Bizim Şuşadan birbaşa bağlantıda təqdim edəcəklərimiz bunlar idi. Buyurun, söz sizdədir.
Təşəkkür edirəm Ruslan. Hörmətli tamaşaçılar, Xocalı soyqırımının qurbanları Uzaq Şərqdə, Çində də anılır. Pekindəki anım mərasimləri ilə bağlı Şərqi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərova bizimlə birbaşa bağlantıda məlumat verəcək. Afaq, efirdəsiz, buyurun. Bəli, Xocalı qurbanlarının əziz xatirəsi dünyanın bir çox ölkələrində olduğu kimi Çində də anılır. Mərasim bir qədər öncə artıq başa çatdı. Azərbaycanın Çin Xalq Respublikasındakı səfirliyində keçirilən tədbirdə Pekində akreditə olunmuş diplomatik nümayəndəliklərin əməkdaşları, soydaşlarımız, həmçinin Çin ictimaiyyəti nümayəndələri də iştirak edirdi. Öncə Xocalı qurbanları bir dəqiqəlik sükutla yad edildi, daha sonra isə ehtiram əlaməti olaraq gül qoyuldu. Azərbaycanın Çindəki fövqəladə və səlahiyyətli səfiri Bünyad Hüseynov tədbirdə çıxış etdi. Səfir bildirdi ki, Xocalı qətliamının Azərbaycan xalqının qan yaddaşında silinməz izlər buraxıb və bildirildi ki, bugün üzərindən 32 il keçməsinə baxmayaraq Xocalı faciəsi unudulmur və bəşər tarixinin ən acı səhifələrindən biri kimi xatırlanılır. 1992-ci ilin fevralın 26-sında məhz bugün misli görünməmiş qətliam həm də bir etnik təmizləmə faktı gerçəkləşdi. Keçmiş Sovet ordusunun köməyi ilə erməni şovinistləri əliyalın insanlara yaşından, cinsindən asılı olmayaraq dinc əhaliyə divan tutdu. Məqsəd xalqın gözünü qorxutmaq və mübarizə ruhunu qırmaq idi. Amma Xocalı şəhərinin sakinləri son anadək özlərini qəhrəman kimi apararaq axır nəfəslərinə dək mübarizə apardılar. Tədbirdə qonaqlara Xocalı faciəsini əks etdirən video çarx da təqdim olundu. Qeyd edeyim ki, Şərqi Asiyanın digər ölkələrində də Xocalı faciəsi qurbanları anılır. Bu məqsədlə müxtəlif formatlarda tədbirlər keçirilir. Biz növbəti bağlantılarımızda artıq Şərqi Asiyanın digər ölkələrində keçirilən anım tədbirlərindən də məlumatları sizinlə bölüşməyə çalışacağıq. Bu saata isə bizim çatdırmaq istədiklərimiz bu qədər. Söz təkrar sizdədir. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bu qanlı faciənin bir şahidi də var. Səsi gəlmir, amma danışır. Ədalət istəyir. Dünyada körpələrin, günahsız insanların bir daha öldürülməməsinə ümid edir. Baharın gəlişini soyuq fevral günlərində ilk olaraq məhz o xəbər verir. Xocalıya Ədalət kampaniyasının logosunda öz əksini tapan badam çiçəyinə bəzi suallarımız olub, sujet izləyək. Biraz erkən deyilmi qışın oğlan çağında pambıq kimi ağ ləçəklərin açıb baharı müjdələmək? Biraz erkən deyilmi zərif təravətindən, təbiətin oyanışından xəbər vermək? Badam çiçəyi, kövrək ağ ləçəklərin ağ qar lopalarından çəkinmədən şaxtıya meydan oxuyub, sinə gərbəmişə. Amma 1992-ci ilin fevralında sinə gərdiyin şaxtalı qış gecəsi sinən al qana boyandı. Qorxmaz badam çiçəyi, tələskən həyat eşqin səni əvvəlcə şahidə, sonra isə şahidi olduğun hadisənin rəmzinə çevirdi. Şahid badam çiçəyi, başının üstünü qara buludlar alan gecə ağ ləçəyinə qırmızı qan ləkəsi düşdü. Fevralın 25-dən 26-sına keçən gecə 5 ləçəyindən birini itirib təbiətin hökmü ilə yalnız sən məhv olmadın axı. Bir ləçəyin qopdu deyə tək sən mi öldün o gecə? Tək sən mi baharı görmədin o qış? Sənə baxıb gülümsəyən körpələr, səndən çələn körən gənclər, sənə qulluq edən yaşlılar da baharı, baharları görmədilər bir daha. Sənin ləçəklərin kimi yüzlərlə günahsız insanın cansız bədəni də soyuq torpaq üstündə buz bağlamışdı. Yox, onlar ölmədilər. İnsan yalnız bir dəfəlik yaddaşlardan silinəndə həqiqətən ölmüş sayılır. Sənsə, nə sənə baxıb gülümsəyən körpələri, nə səndən çələn körən gəncləri, nə də sənə qulluq edən yaşlıları qoydun ölməyə. Unutdurmadın, badam çiçəyi. Biz sənin qopan ləçəyində bizdən qopan torpağımızı duyduq, gördük. Biz sənin qana boyanan ağ simanda qanına qəltan edilmiş günahsız insanlarımızı gördük. Bəli, yalnız biz gördük. Dünya görmədi. Dünyanın laqeyd qaldığı, görmək və tanımaq istəmədiyi faciənin qisasını isə elə özümüz aldıq. Ağ bənizinə düşən qırmızı qan ləkəsini təmizləyib sənə paklığını məhz Azərbaycan əsgəri qaytardı. Qalib
Azərbaycan əskəri. İndi bu cinayətə, soyqırımına ədalət istəyirsən, badam çiçəyi. Bu cür qəddar əməllərin təkrar olunmamasına ümid eləyirsən. Səsi öz yurdundan gələn xarı bülbül kimi, sən də ləçəklərinin sırasını pozmadan 32 ildən sonra bu soyuq fevral günü yenidən baharı müştəliyirsən. Biraz erkən deyilmi? Mümtaz Xəlilzadə, Rasim Ramazanov, ASTV Xəbər. İşğaldan azad olunan Ağdamda da Xocalı soyqırımı qurbanlarının xatirəsi anılır. Bu haqda məlumat vermək üçün əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıya qoşulur. Elnur, söz sizdədir, buyurun. Bəli, sizin də bildirdiyiniz kimi bugün Xocalı faciəsindən tam 32 il ötür. Bu dəhşətli qətliyam bəşər tarixinin ən qanlı cinayəti kimi tarixə düşdü. Xocalı faciəsi xalqımıza qarşı törədilən qanlı cinayətlərdən yalnız biri idi. Bəli, bu dayandığımız yer isə Ağdam Cümə Məscidinin arxa hissəsidir. Xocalı faciəsi törədildikdən sonra Xocalı sakinlərindən əsiri, itkini, yaralısı, ümumiyyətlə ailəsindən, yaxınlarından xəbərsiz olan hər bir Xocalı sakininin üz tutduğu bir məkan vardı, Ağdam Məscidi. Və Ağdam Məscidi həmin vaxtı, belə deyək, bir axtarış qərərgahı rolunu oynuyordu. Çünki meyitlər bura gətirilirdi, yaralılar bura gətirilirdi və buradan çeşidlənən sağ qalmış insanlar xəstəxanaya aparırdı. Və bu dayandığımız yer isə tamam fərqli bir məkandı. Bax, görürsünüz, lövhədə də yazılıb, bura Xocalı soyqırımı qurbanlarının nəşlərinin gətirildiyi bir yerdi və hadisə şahidləri bildirir ki, bura həmin vaxtı o qədər insan toplaşmış ki, hətta insanlar, belə deyək, öz yaxınlarını belə axtara bilmirdilər. Həm Xocalı sakinləri bura gəlmişdi, yaxınlarını, itkinlərini axtaran, belə deyək, şəhid olan insanları axtaranlar, həm Ağdam şəhərinin sakinləri bura toplaşırdı kömək üçün və biz bura gələrkən özümüzlə, belə deyək, din xadimi gətirmişik, həmin vaxtı burada xidmətdə olan din xadimi və o da öz xatirələrini bölüşdü. Əslində, tükür fədici faktlardan danışdı. Çünki bura gətirilən insanlar hansı vəziyyətdə olub, hansı işgəncə görmüş nəşlər olubdur. Əzaları kəsilmiş, əlləri, ayaqları dəmir məftillə bağlanmış insanlar olubdur. Hətta hadisə şahidləri bildirir ki, bura gətirilən meyitlər yük maşınları ilə daşınırdı. Və belə deyək, fasiləsiz olaraq həmin insanların burada son mənzilə yola salınması prosesi icra olunub və din xadimi bildirdi ki, hətta belə deyək, ruhanilərimiz belə çatmırdı. Çünki gecə gündüz demədən fasiləsiz olaraq həmin insanları, faciə qurbanlarını məhz bu məsciddən biz dəfn üçün yola salırdıq və belə deyək, həm də özümüzlə bərabər qardaşı Xocalı faciəsinin qurbanı olmuş bir sakin də gətirmişik. O da öz xatirələrini bölüşdü. Bildirir ki, qardaşımın nəşini 15 gündən sonra tapdıq. Yalnız bura gələrkən burada yenə insan əlindən tərpənmək mümkün deyildi. Bəli, Xocalı faciəsinin qurbanları bax bu dayandığımız ərazidən yola salındı. Əsrin faciəsi, bəşər tarixinin ən qanlı cinayəti Azərbaycan xalqına qarşı törədilən növbəti terror hadisələrindən biri idi. Bugün Ağdamdayıq, bu bağlantımız gerçəkləşir, reallaşır. Əlbəttə, bu bizim qan yaddaşımızdır, tariximizdir, bunu unutmuruq və bununla paralel həm də bir qürurluyuq ki, bugün artıq Xocalımız da belə deyək, suveren ərazimizin içərisindədir. Xocalımızda da artıq tikinti quruculuq işləri gedir. Əlbəttə, Xocalı sakinləri də öz doğma yurtlarına, yuvalarına qovuşacaqlar. Bugün Ağdamda məhz həmin günlərə geri dönmək üçün bir reportaj hazırlayacağıq. Yəqin ki, qarşıdakı xəbər saatlarının birində həmin reportajı sizinlə, tamaşaçılarımızla bölüşmək imkanımız olacaq. Mənim Ağdamdan çatdıracaqlarım bunlardır. Bəli, əməkdaşımız Elnur Tofiqin də danışdıqlarından belə qənaətə gələ bilərik ki, hadisə damarında azərbaycanlı qanı daşıyan hər kəsin sarsıtsa da Ağdamlılar üçün fərqli acı idi. Çünki hadisələr onların gözü qarşısında bir addımlığında baş vermişdi. Cəmsi bir plamiyotumuz vardı, Xramurtdan götürmüşdük. Bir 5 açılanımız vardı, bir 2 dənə qoşəlləmiz, təhlilləmiz vardı, bir 50-yə yaxın isə avtomatımız var. Cəmi 54 silahla biz Xocalıların köməyinə qoşulduq.
İşin ən ağrılı tərəfi baş verən qətliyama şahidliyi etmək, ən çətin yanı isə əl-yalın müdafiəyə qalxmaq idi. Biz var gücümüzlə çalışırdıq ki, Xocalıyə gedən yolu təmizləyək. Tək bizim batalyon yox, demək olar ki, Ağdamda olan təxminən 30-a yaxın özünü müdafiə könüllü batalyonlarının hamısı Xocalıların xilasında iştirak edirdi. Xocalıdan sağ çıxanlar da Ağdama üst tuturdu, yaralı olanlar da. Ağdam məscidi isə ağuşunu Xocalıların cansız bədəni üçün açmışdı. Hadisə bütün Azərbaycanı sarsıtsa da, Ağdamlıların yaddaşında daha dərin izlər buraxdı. Bu hadisələr bizim gözümüzün qabağında idi. Xocalının bizim çox sarsıtmışdı. Düşmən dayanmaq bilmirdi. Cəmi il yarım sonra Ağdam özü də hədəf alındı. Qıraqda atanda doğru kimi gəlirdi. Yəni bilmirdim ki, mənim evimə düşdü, başım yerə düşdü, qardaşım yerə. Şəhəri vururlar maşdanını. Bir gündə 500 dənə qıraqda atırlar. 500, 600, 700. Ya bu yaxşın altında durmaq, o bombanın altında durmaq, hansı ki elə belə silahlar deyil. Yəni içində zəhərli var, yandırıcı da var, az qonuşunu var. Şəhər baxırdı, duman içindədir, yanır hər tərəf. Ağdam 6000-ə yaxın şəhid verdi. Əhali ata-baba yurdlarını son ana qədər müdafiə etdi. Ağdamda elə ailələr vardı ki, ailədə 8 qardaş idilər. 8 qardaşdan biri evdə qalmışdı, 7-si döyüşürdü. 5 qardaş idilər, 5 qardaşdan 5-i də döyüşürdü. Mənim xatirimdədir, bir dəfə Yenicə postdan çıxıb gəlmişəm. Evdə istirahət verilmişdi, evə gəlmişdim. Ağdama qəfil hücum başladı. İki mərtəbə idi evimiz. Orta plaşatqada bir anlıq avtomat sinəmə çıxıb oturmuşam. Mən pləkəndən, plaşatqadan tullanaraq qaçmağa başladım. Anam elə bildi ki, mən döyüşə yox, artıq Ağdam bombalanmasından qorxaraq qaçıram. Arxamca tara qaçırsam deyə qışqırdı. Bu yolda qadınlar da düşmən çəpərinə çevrilmişdilər. Biz Ağdam qorumaqdan ötəri, belə deyək ki, müdür istəyirəm, ətdən sipər çəkdik. Anam evdən çölə çıxmadı ki, mən dedi, heç vaxt yezdən çölə yeməyəcəm. Mən, oğlum buradasa oğlanlar, mənim kimi, anam kimi, mənim qonşularım da elə idi. İnanırsınız, bəlkə deyim, 70%, 60% Ağdamda cəmat çıxmamışdı. Çıxanda isə özləri ilə apardıqları bir şey var idi, ümid. Ən yaxın vaxtda yenidən evinə dönmək ümidi. Biz oradan gələndə pencəklə gəlmişik, bir dənə nəyimiz varsa üstümüzdə. Yəni evdən asib qoymurdu ki, mənə asib kimi Allah verdi də qoymurdu, o birisi də qoymurdu ki, evdə veşini çıxardasan, aynonunu çıxardasan. Ümidi həqiqət əvəz etdi, həsrət yerini vüsala verdi. Aydan Əliyeva, Kamran İsayev, Ayşən Cümşudova, ASTV Xəbər. Xocalı sakinlərinin müvəqqəti məskunlaşdıqları Goranboy rayonunun aşağı Ağcakənd qəsəbəsində də anım tədbirləri keçirilir. İnsanlar Xocalı Qan Yaddaşımız abidəsini ziyarət edərək soyqırımı qurbanlarının ruhuna dualar oxuyurlar. İndi əməkdaşımız Xaliq Qurbanlı efirə qoşulur. Xaliq, Ağcakənd qəsəbəsində keçirilən anım tədbirləri barədə məlumatları sizdən eşidək. Bəli, qeyd etdiyiniz kimi, qan yaddaşımız olan Xocalı faciəsinin artıq bu il 32-ci il dönümünü qeyd edirik və biz Xocalıların daha çox kompakt yaşadığı Goranboy rayonunun Ağcakənd qəsəbəsindəyik ki, məhz Xocalılarımız da, Xocalı qan yaddaşımız da abidəsini hər il olduğu kimi bu ildə dərin hörmət və ehtiramla Xocalıda şəhid olan soydaşlarımızı bu cür yad edirlər və onların ruhuna dərin hörmət və ehtiramla bildirirlər. Ümumilikdə Xocalı Azərbaycan xalqının qan yaddaşıdır. Erməni vəhşiləri tərəfindən 1992-ci ildə fevralın 25-dən 26-sına keçən gecə məhz Əliyalın əhaliyə qarşı törədilən ən qanlı hadisələrdən olaraq Azərbaycan tarixinə qanlı hərflərlə yazılmışdı və o qanlı tarixi yaşayanlardan da biri Xocalı rayon sakini Şükür Bəşirovdur ki, o da öz təəssüratlarını hadisənin 32-ci dönümdən bizlə bölüşəcəkdir. Buyurun, Şükür müəllim. Bu günləri Xocalı faciəsinin 32-ci ilini qeyd edirik. Xocalı o əhalisi o zümləri çəkməsinə baxmayaraq, bu günləri Xocalı şəhərində
Xocalıların, Xocalı şəhidlərinin, Xocalı şəhərin özündə yad eləməsi bu bizim üçün ən böyük qurul mənbəyimizdir. Buna görə də biz Ali Başkomandamıza, ordumuza, qazilərimizə, şəhidlərimizə minnətdarıq. Yəni 32 ildən sonra Xocalı faciəsinin qanı yerdə qalmadı. Tək Xocalı faciəsi yox, Xocalı ilə bərabər bütün Dağlıq Qarabağın ərazi bütövlüyümüz təmin olundu və bu günləri bütün hər bir yerdə azad olunmuş rayonlarımızın hamısında Xocalı faciəsi yad olunur. Buna görə də biz az da olsa özümüzdə təskinlik tapırıq ki, Allahın bu gününə şükür olsun. Bununla da sizə minnətdarlığımı bildirirəm. Sağ olun, sağ olun. Şüdayalı arzunuza çatırsın. Qeyd edək ki, Xocalı soyqırımının qeyd etdiyimiz kimi, Respublikanın hər yerində olduğu kimi, Xocalarımızın daha çox kompakt yaşadığı və həmişə var olduqları Ağcakənd qəsəbəsində ki, qeyd etdiyi kimi, Şükür dayında artıq 32 ildən sonra Xocalı soyqırımının Faciənin il dönümü məhz Xocalılarımız tərəfindən məhz Xocalı şəhərində, Xocalı ərazisində qeyd olunur və orada həyatını itirənlərin əziz xatirəsi məhz Xocalılar tərəfindən, onların doğmaları tərəfindən məhz orada anılır və onların ruhuna dualar oxunur. Qeyd edim ki, hazırda Xocaların daha çox kompakt yaşadığı Ağcakənd qəsəbəsində qan yaddaşımız olan abidə axşam saatlarına doğru məhz bu əraziyə yaşayan sakinlərimiz tərəfindən davamlı olaraq ziyarət olunacaqdır. Bizdən hələ ki, bu qədər. Buyurun, söz yenidən sizlədir. Çox sağ olun, Xaliq. Ayaqları, əlləri buz bağlamış cansız bədənlər, işgəncələrə baxmayaraq sağ qalıb həyatla mübarizə aparanlar, cəllatların qanlı əlləri uşaqlıq xatirəsi kimi yadda qalanlar. Hər birimizin göz önündə canlanan görüntü eynidir. Xocalı cəllatlarının qatillərin etiraf etdiyi faktlar isə insanın boğazına düyün salır. ...613 nəfər, 63 uşaq, 106 qadın, 70 qoca. Bunlar sadəcə rəqəmlər deyil. Bəşəriyyət tarixində Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünün kulminasiya nöqtəsinə çevrilmiş ən dəhşətli cinayətlərdən birinin faktları və sübutlarıdır. Düşmənin yalnız bir hədəfi olub, yaşından və cinsindən asılı olmayaraq dinç azərbaycanlıları məhv etmək. Köçəryan, Sərkisyan, Ohanyan, Nabokiq, Çiçiyan. Bu siyahıya elə bir çoxlarının adlarını da əlavə etmək olar. Bu faciədə düz 613 nəfər vəhşicəsinə qətlə yetirildi. İndi həmin hadisələrdən bəhs edən lentə alınan görüntüləri, fotoşəkilləri izlədikdə, ermənilər tərəfindən insanların işgəncələrlə öldürüldüyünü görəndə insanın qanı donur. Zori Balayanın bu hadisələrlə bağlı dedikləri isə sadəcə dəhşətdir. Biz Qaçaturnan Xocalıda ələ keçirdiyimiz evə girərkən, əskərlərimiz 13 yaşlı bir türk uşağını pəncərəyə mismarlamışdılar. Türkün başından, sinəsindən və qarnından dərisini soydu. Saata baxdım. Türk uşağı 7 dəqiqə sonra qan itirərək dünyasını dəyişdi. Ruhum sevincdən qürurlandı. Qaçatur daha sonra ölmüş türk uşağının cəsədini hissə-hissə doğradı və bu türklə eyni kökdən olan itlərə atdı. Axşam eyni şeyi daha 3 türk uşağına etdik. Mən bir erməni kimi öz vəzifəmi yerinə yetirdim. Bilirdim ki, hər bir erməni hərəkətlərimizlə fəxr duyacaq. Nə insanlıq var, nə vicdan, nə də mərhəmət. Fevralın 26-sında meyitləri daşıyıb Daşbulaq yaxınlığındakı bataqlığa tökdülər və cəsədlərdən keçid körpü düzəltdilər. Mən ölülərin üstündən keçməyə qorxurdum. Tərəddüd etdiyimi görən polkovnik Ohanyan mənə dedi, qorxma, ürəkli keç. Bu hal müharibənin qanunlarından biridir. Mən qana bulaşmış 9-11 yaşlı türk uşağının və digər meyidlərin üstündən adlayıb bataqlığı keçdim. Çəkmələrim və şalvarımın balağı qana batmışdı. Təsəvvür edirsiniz, yarım qalan ömürlər, bir gecədə böyüyən körpələr, kilometrlərlə yol qət edən buzlamış ayaqlar və daha nələr nələr. Amerikalı jurnalist Thomas Goltz Azərbaycan gündəliyi adlı kitabında Xocalı ilə bağlı qeydləri bəlkə də ən laqeyd insanı belə dəhşətə gətirir.
Bir gecə ərzində 1000 nəfəri öldürmək bu qeyri-mümkün görünürdü. Ancaq biz vəziyyəti dərindən araşdırdıqca öldürülənlərin sayı barədə deyilən dəhşətli rəqəmlər tamamilə doğru görünməyə başlayırdı. Ağdamın axundu Sadiq Sadıqov öldürülənlərin adlarını sadalayıb qeydiyyatı alarkən göz yaşları axıdırdı. Həmin gün orada 477 cəsəd vardı. Bu rəqəmə itkin düşənlər, öldürüldüyü güman edilənlər, öz ölülərini qeydiyyata aldıracaq adamı olmayan, hamılıqla qırılmış ailələr daxil edilməmişdi. 477 rəqəmi özlərini Ağdama yetirə və öldürülənlərin qeydiyyatını natamam şəkildə də olsa apara bilənlərin təsdiq etdiyi rəqəm idi. Çünki müsəlmanlar öz ölülərini 24 saat ərzində mümkün qədər tez bastırırlar. İndi isə ədalətin vaxtıdır. Xocalıda əli qana batan cəlladların bir çoxu öz layiqli cəzasını alıb. Daha neçə-neçə Xocalı qatili axtarışdadır. Kaçeryan, Sarkisyan, Xocalı cəlladları, Ohanyan müharibə zamanı Qarabağa soxulmuşdular. Oradaydılar. Amma görəndə ki, müzəffər Azərbaycan ordusu öz torpaqlarını qəhrəmancasına azad edir, qaçdılar, gizləndilər. Soruşmaq lazımdır onlardan. Nəyə görə çıxdılar oradan? Onlar Xankəndidə idilər. Üçü də. Niyə qaçmısınız? Niyə gizlənmisiniz? Mən demişəm, bir də deyirəm, o dəmir dümürləri çıxardın. Onları atın zibil yeşiyinə. Siz fərarisiniz, qorxaqsınız, biz sizi məhv eləmişik. Lakin başımıza gələn bütün bu faciələrə baxmayaraq yıxılmadıq. Bir gün haqq ədalətin qalib gələcəyinə əmindik çünki. Qarabağ müharibəsi, antiterror tədbirləri bizim tariximizin şanlı səhifəsidir. Bugün üç rəngli bayrağımız Xankəndidə, Xocalıda, bütöv Azərbaycanda dalğalanır. Rəhilə Rafiq qızı Nicat Qasımov, ASTV Xəbər. Bəli, Xocalının qisası alındı. Ayaqyalın oradan qaçan sakinlər artıq bir müddətdir başlayan bərpa quruculuq işləri ilə məğrur formada əzəli torpaqlarına qayıdır. Amma o dəhşət həmişə yara kimi yaddaşlarda qalacaq. O hadisənin canlı şahidi olan və 6 yaşlı oğlu ilə girov həyatı yaşayan iki qardaşı dəhşətin qurbanı olan Yaşar Alməmmədov yaşadığı acı və dəhşətli günlərin xatirələrini Azərbaycan televiziyasına danışıb izləyək. Dəhşətli gecədə düşməndən qaçmaq istəyərkən 6 yaşlı oğlu Siracla ermənilərin əlinə düşən Yaşar Alməmmədov xatirələrini danışdıqca o dəhşətli anları üzünün dəyişən ifadələrindən hiss etmək mümkün idi. Yüzlərlə Xocalı sakini kimi girov həyatı yaşayan Yaşar kişi Pircamal kəndində olmazın işgəncələrə məruz qalıb. Ermənilər bir neçə dəfə onu öldürmək də istəyiblər. Mən 2 gündən sonra əsir tutdular, əpardılar Pircamal deyilən kənd var, kənddə fermiyor. O fermada baxdım ki, mənim qardaşlarım da buradadır, oğlum 6 yaşında oğlum Siraj da buradadır. Qacarının qaracı olubdur, onun qabağını kəsib edilmişlər ferma, ara kəsmələrdir içəridə. Hər ara kəsmədə 100-150 dənə Xocalı idi, yaralı orada, maruz vurmuş, nə bilim, ayaqyalın başı açıq da insanlar da zarıyırdılar. Dəstələrlə gəlib, o həmin firmada bizlərə işgəncə verdilər. Bax, mənim qolumu onların dəstəsi şey vurdu, damğa vurdular qoluma. Bax, burnumu onların dəstəsi qırıbdı. Xocalı faciəsi zamanı Yaşar Alməmmədovun iki qardaşı da erməni xislətinin qurbanı olub. Onlardan biri Faiq Alməmmədovun meyidi tapılaraq Ağdamda dəfn olunsa da Namiq Alməmmədov hələ də itkin sayılır. Xocalı faciəsi zamanı iki qardaşım gedirdi. Onlardan birinin meydin tapıb Ağdamda 41-45 abidəsində dəfn edirlər. O balacamız Əl-Məmmədov Faiqi. Amma Əl-Məmmədov Namiq indiyənə kimi yoxdur. O itkin düşüldü. Bu Pircamal kəndində əsirlikdə olanda gəlib aparıqlar onu, ayırıb gözüm qabağında mən. İndiyənə kimi yoxdur. Nə qəndər axtarmışı, hara xəbərlər eləmişi, inəmişi yoxdur. Bilmiyorum. 32 il əvvəl Xocalıda baş vermiş müsibətləri hər bir azərbaycanlı kimi ağrı acı ilə xatırlayan müsahibimiz hazırda o acılı illərdən qalan xatirələrini düşmən tapdağından azad edilərək abadlaşan Xocalıda yaşamaqla əvəzləmək istəyir. Xocalıda doğma yurtlarına tezliklə qayıdacaqlarına inanırlar. Çünki Xocalı işğaldan azad olunan digər dədə-baba torpaqlarımız kimi abadlaşır, sürətlə tikinti quruculuq işləri aparılır. Hətta il ərzində öz əzəli sahiblərini qarşılaması da nəzərdə tutulur. Xaliq Qurbanlı, Fuad Quliyev, Rüyə Bənənyarlı, ASTV Xəbər.
Şəhidlər xiyabanında bir qızcığaz uyur ki, onun heç vaxt 6 yaşı olmayacaq. Amma qəlbimizdə əbədi olaraq Xocalıdan olan 5 yaşlı qız kimi yaşayacaq. Xocalıdan olan 5 yaşlı qız kimi Şəhidlər xiyabanında daim uyuyacaq. Bugün bu körpə balamızın da ruhu şaddı. Əməkdaşımız Röya Qarabağlı bizimlə birbaşa bağlantıya qoşulur. Röya, sözü sən ötürürük. Bəli, Xocalıdan olan 5 yaşlı qız. 32 il biz onu məhz belə tanıdıq, belə yad etdik, ziyarətinə gəldik. Bəlkə də ən çox sevdiyi adı idi. Anasının, atasının, əzizləndirinin səsləndirdiyi adı. Amma biz ona Xocalı nişanəsi dedik. Çünki Xocalı rayonunda baş verən məhz müsibəti, faciəni hər il onu yad edərək bir daha gözümüzün önünə gətirdik. Təkcə nişanəmiz deyil, onunla bərabər 63 körpəmiz qətlə yetirildi Xocalıda. 150-dən çox insanın taleyi məlum deyil. Biz illər ərzində Xocalıya, məhz nişanəmizə, onunla bərabər qətlə yetirilən körpələrimizə ədalət dedik, dünyaya səsləndik, insanlığa qarşı törədilən faciəyə ədalətli qərar verilməsini istədik. Bəli, biz insanlığa qarşı törənən fəlakətə ədalət istədik. Amma o ədaləti görə bildikmi? Demək olmaz. Onu deyə bilərik ki, bugün Azərbaycan dövləti, Azərbaycan ordusu nişanəmizin qisasını aldı. Bəlkə də o yaşında bizdən kömək istəmişdi. Bugün Azərbaycan ordusu məhz o köməyi, onların o şəkildə çıxdığı yerləri ayaq izləri ilə, öz səsləri, ayaq tapıltıları ilə Xocalıya qayıtlardı. Nişanəmiz yaşamasa da onun həmyaşıdları artıq Xocalımızda yaşayacaq. Xocalımızda böyüyəcəyi arzuları Xocalıda reallaşdırılacaq. Təbii ki, Xocalı faciəsini anmaq çətindir. Amma biz bugün qürurluyuq, çünki bütün körpələrimizin, bütün şəhidlərimizin qisası alınıb. Amma yenə də deyirik, Xocalıya ömür boyu ədalət istənəcək. Çünki bu, insanlıq əleyhinə yönəlmiş terrordur, faciədir. Bizdən hələlik bu qədər deyirik. Buyurun, söz sizdədir. Çox sağ ol, Röya. Xocalı soyqırımı qurbanları Rusiyada da anılır, hörmətli tamaşaçılar. Moskvadan efirimizə birbaşa bağlanan Rusiya təmsilçimiz Zakir Musayev bu ölkədə təşkil olunan anım mərasimləri haqqında danışacaq. Zakir, efirdəsiz. Bəli, Azərbaycan tarixinin ən dəhşətli səhifələrindən biri olan Xocalı soyqırımından bugün 32 il ötür. Bu il Xocalı qurbanlarının əziz xatirəsini ərazi bütövlüyümüzün və suverenliyimizin tam təmin olunduğu şəraitdə yad edirik. Sözsüz ki, bu tarix Moskvada da anılır. Ölkəmizin Rusiyadakı səfirliyində bugün Xocalı soyqırımından 32-ci il dönümü ilə əlaqədar anım tədbiri də keçiriləcəkdir. Tədbirdə diplomatik korpusun, Rusiya ictimaiyyətinin, Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin nümayəndələrinin iştirakı da nəzərdə tutulur. Sözsüz ki, heç kəsə sir deyil ki, Xocalı faciəsi ilə bağlı həqiqətlərin beynəlxalq aləmə çatdırılması və onun elə dünya səviyyəsində soyqırım kimi tanınması məqsədi ilə ümumilli lider tərəfindən başladılmış kurs ölkə başçımız Prezident İlham Əliyev tərəfindən də davam etdirilir. Həmçinin faciə qurbanlarının xatirəsinin əbədiləşdirilməsində Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən və elə həm Azərbaycanda da, həm də xaricdə də gənclərin çox fəal iştirak etdiyi Xocalı Ədalət Beynəlxalq Məlumat Kampaniyasını da qeyd etmək yerinə düşər. Çünki məhz Xocalı Ədalət Kampaniyası çərçivəsində Rusiya paytaxtında və elə Rusiyanın bir çox regionlarında da mühüm tədbirlər keçirilibdir və bugün də sözsüz ki, artıq qeyd etdiyim kimi Moskvada da Xocalı qurbanlarının xatirəsi yad ediləcək və elə səfirliyimizin önündə də Xocalı soyqırımına həsr olunmuş güşə yaradılacaq ki, Moskvada yaşayan soydaşlarımız səfirliyin önünə gələrək soyqırım qurbanlarını yad edə bilərlər. Hələlik bu saata çatdırmaq istədiklərim bunlardan ibarət idi. Sözsüz ki, Rusiyada baş tutacaq anım tədbirləri barədə növbəti buraxılışlarımızda da ətraflı məlumat verməyə çalışacaq. Hələlik isə söz yenidən sizdədir. Təşəkkür edirəm, Zakir. Xocalı soyqırımının 32-ci dönümü Qazaxıstanda da silsilə tədbirlərlə qeyd olunur. Astanadan bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Rövşən İlyasov bu haqda məlumat verəcək. Rövşən, buyurun, söz sizdədir. Və
Bəli, Könül, Qazaxıstanın paytaxtı Astanada keçiriləcək Xocalı soyqırımının qurbanlarının anım mərasiminin başlanmasına artıq bir neçə saat qalıb, hazırlıq işləri tam olaraq yekunlaşıb. Ölkəmizin Astanada yerləşən səfirliyinin binasında erməni quldurlarının 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə törətdikləri cinayətlər və vəhşilikləri əks etdirən foto və materiallar yerləşdirilib və təbii ki, bu gündə hər il olduğu kimi Qazaxıstan ictimaiyyətinə Ermənistan silahlı qüvvələrinin cinayətləri barədə ətraflı məlumat veriləcək. Lakin bugün Xocalı faciəsinin 32-ci il dönümü ötən illərdən fərqləndirən bir məqam var. Bu, Xocalımızın düşmən tapdağından tam olaraq azad olunmasıdır. Biz artıq qürur hissi ilə deyə bilərik ki, heç bir şəhidimizin qanı yerdə qalmadı və inanırıq ki, çox yaxın bir zamanda Xocalı sakinləri də öz doğma yurdlarına qayıdacaqlar. Hazırda artıq tədbirin başlamasına bir neçə saat qalıb və biz də ASTV komandası olaraq prosesi yaxından izləyirik. Təbii ki, növbəti buraxılışlarımızda da maraqlı müsahibələrimiz və qonaqlarımız olacaq. Hələlik isə bu saatda çatdıracaqlarımız bu qədərdir. Buyurun, sözü yenidən sizə ötürürük. Təşəkkürlər, Rövşən. Xocalı soyqırımı qurbanlarının xatirəsi qardaş Türkiyədə də anılır. İndi Türkiyədə keçirilən anım tədbirləri haqqında əməkdaşımız Yalçın Tahiroğlu məlumat verəcək. Yalçın, sizi eşidirik. Könül, hər il olduğu kimi bu ildə Xocalı soyqırımının il dönümü ilə bağlı qardaş Türkiyədə silsilə tədbirlər təşkil edilib. Biz hal-hazırda Ankaranın Keçiören rayonunda mərkəzi meydanda Xocalı soyqırımı qurbanlarına ucaldılmış abidənin qarşısındayıq. Bir qədər sonra burada anım mərasimi təşkil ediləcək. Azərbaycanın Ankaradakı səfirliyi və Keçiören bələdiyyəsi ilə birgə təşkil olunub bu tədbir. Yerli ictimaiyyəti nümayəndələri, millət vəkillərinin iştirakı gözlənilir. Gün ərzində Ankaranın başqa bir rayonu, Qızılca Hamam rayonunda da tədbir keçiriləcək. Orada da Azərbaycan Elmlər Akademiyası ilə yerli bələdiyyə tərəfindən bir neçə il əvvəl böyük bir kompleks, xatirə, Xocalı xatirə kompleksi yaradılıb, muzey və kompleks. Həmin məkanında tədbirin keçirilməsi, anım mərasiminin keçirilməsi nəzərdə tutulur. Daha sonra isə Türkiyə Böyük Millət Məclisində parlamentlə Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik fondu tərəfindən anım mərasimi keçiriləcək. Orada da yenə millət vəkillərinin, ictimaiyyətin nümayəndələrinin, siyasi dairələrinin, təmsilçilərinin iştirakı gözlənilir. Onu da qeyd edim ki, hələ ötən həftədən Türkiyədə silsilə tədbirlər başlayıb. İstanbulda Başkonsulluğumuzun təşkilatçılığı ilə və yerli dərnəklərin təşkilatçılığı ilə tədbirlər keçirilib. Ölkənin digər şəhərlərində bu həftə ərzində bugün daxil olmaqla anım mərasimləri keçirilir. Biz bütün bu mərasimlərlə bağlı gün ərzində məlumatları ictimaiyyətimizə çatdırmağa davam edəcəyik. Söz hərəlik sizlədir, Könül. Təşəkkür edirəm Yalçın ətraflı məlumat üçün. Xocalı soyqırımının 32-ci dönümü işğaldan azad olunan ərazilərdə xüsusi diqqətdədir. Azərbaycanın qan yaddaşına həkk olunan bu soyqırımının unudulmaması üçün məktəblərdə də şəhidlərin ruhu ehtiramla yad edilir. O cümlədən Laçın rayonunun 2 saylı tam orta məktəbində. Əməkdaşımız Ruslan Həsənov təfərrüatları bizimlə bölüşəcək. Ruslan, efirdəsən, buyur. Bütöv azad suveren Azərbaycanın hər bir nöqtəsində bugün Xocalı faciəsi qurbanlarının əziz xatirəsi böyük ehtiramla anılır. Hazırda biz Laçın şəhər 2 saylı tam orta məktəbindəyik. Gördüyünüz kimi məktəbin şagirdləri Xocalı faciəsi qurbanlarının əziz xatirəsinə həsr olunan şeirlərini səsləndirirlər. Bir qədər sonra isə burada səhnəciklər təqdim olunacaq. Bəli, hər il xalqımız Xocalı soyqırımı qurbanlarını böyük ehtiramla anır. Şəhidlərimizin ruhuna dualar oxuyur. Bu ildə soyqırımının il dönümü ilk dəfədir ki, fərqli şəkildə anılır. Çünki 30 il əvvəl ermənilər tərəfindən işğal edilmiş bütün torpaqlarımız azadlığına qovuşub. Prezident Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Müzəffər Azərbaycan ordusu Ermənistanın işğalçılıq siyasətinə son qoydu. Düşməni işğal etdiyi ərazilərimizdən qovdu. 200 ildən artıq müddətdə xalqımıza qarşı düşmənçilik siyasəti yeridən qəddar Ermənistan ordusu darmadağın edildi. Azərbaycan bütövlüyünə və suverenliyinə qovuşdu. Xocalı soyqırımı qurbanlarının, həmçinin digər şəhidlərimizin qisası alındı və bu ildə ilk dəfədir ki, Xocalı soyqırımı qurbanlarının əziz xatirəsi Azad Xocalıda qeyd olunur. Elə mən istərdim ki, bugünkü
günlə bağlı bu məktəbdə daha əlavə hansı tədbirlər reallaşdırılacaq, bunu elə müəllimlərimizdən soruşaq, özünüzü təqdim edin. Laçın şəhər 2 nömrəli tam orta məktəbin direktoru Sevinç Cabbarova. Xocalı faciəsi, Xocalı qurbanları hər il olduğu kimi bu ildə məktəbimizdə anılır. Lakin bu il biz Azad Laçında, Azad Qarabağda, Şərqi Zəngəzurda bu faciəni anırıq. Həm qürurluyuq ona görə ki, torpaqlarımız düşmən tapdağı altından xilas olubdu, həm də kədər bizim həmişə ömrü boyu yaşadığımız bir kədərdir və bunu uşaqlarımıza da öyrədirik. Bugün məktəbimizdə 26 fevral günü ilk dərslərimiz Xocalı faciəsi ilə həsr olundu və şagirdlərə Xocalı faciəsi haqqında geniş məlumat verildi. Təşəkkür edirik. Özünüzü təqdim edin. Təşəkkür edirəm. Mən Şəbnəm Uğurlu, Laçın şəhər 2 nömrəli tam orta məktəbin direktor müavinəyəm. Ümumiyyətlə, xüsusilə qeyd eləmək istəyirəm ki, bugün bəşəriyyətə qarşı törədilmiş ən ağır cinayətlərdən, ən ağır soyqırımlardan birinin anım gününü keçiririk. Amma bugün biz bir o qədər də qürurluyuq. Ona görə ki, biz artıq Respublikanın fərqli bölgələrinə səpələnmiş məcburi köçkün məktəblərindən deyil də, məhz azad torpaqlarımızda yenidən bərpa olunmuş təhsil ocaqlarında şəhidlərimizi anırıq. Buna görə biz Azərbaycan dövlətinin başçısına, Azərbaycan ordusuna təşəkkür edirik və biz gələcəyə daha ümidliyik. Qəlbimizdə Xocalı ilə bağlı, digər başımıza gətirilənlərlə bağlı nə qədər kədərimiz olsa da, gələcəyə bir o qədər böyük inamımız var. Çünki 44 günlük müharibədə düşünmədən canlarını qurban verən oğullarımız o inamı bizə bəxş etdilər. Və mən inanıram ki, Azərbaycan gəncliyi hər zaman vətənpərvər, hər zaman öz torpağı uğrunda düşünmədən canını verəcək qədər məğrur olaraq qalacaqdır. Təşəkkür edirəm. Bizə təşəkkür edirik. Bəli, bugün Azərbaycan gəncliyi azad, suveren, bütöv Azərbaycanın gəncliyidir. Bugün artıq işğaldan azad olunmuş ərazilərimizdə erməni vandallığına məruz qalmış kəndlərimiz yenidən bərpa olunur. İnsanlarımız öz doğma isti ocaqlarına, öz evlərinə qayıdırlar və artıq elə bu yaxınlarda da Zəngilanın Ağalı kəndində ilk toy reallaşdı. Və bu deməkdir ki, artıq işğaldan azad olunmuş torpaqlarımızda xoş, firavan günlər başlayır. Və ilk toyun sədaları da bütün Azərbaycana yayıldı. Elə bir məlumatı da diqqətinizə çatdırım ki, elə Laçında da çox yaxın zamanlarda ilk toyun sədaları bütün Azərbaycana, bütün dünyaya yayılacaq. Bizim Laçından 2 nömrəli tam orta məktəbdə olduğumuz məkandan təqdim edəcəyimiz məlumatlar bunlar idi. Buyurun, söz sizdədir. Təşəkkür edirəm Ruslan ətraflı məlumat üçün. Hörmət tamaşaçılar, səhər saatlarından başlayaraq Xətay rayonunda ucaldılan Xocalı abidəsini ziyarət davam edir. Ana harayı abidəsinə artıq paytaxt sakinləri, qonaqlar, şəhərimizin deməli faciə qurbanlarının xatirəsini anmaq üçün şəhərimizə bölgələrdən də gələnlər var. Hal-hazırda Ana harayı abidəsi vətəndaşlar tərəfindən ziyarət olunur. Bəli, Xocalı soyqırımı qurbanlarının xatirəsini bir daha hörmətlə anırıq. Buraxılışımızı burada yekunlaşdırırıq. Növbəti buraxılışımızda yenidən görüşənədək.